ABŞ-nin Arkansas ştatında orta məktəbdə dərs deyən 33 yaşlı Heather Hara adlı qadın, adı açıqlanmayan 17 yaşlı şagirdi ilə münasibətdə olduğunu etiraf edib. RTV Son Xəbər Aza İstinadən xəbər verir ki, müəllimin şagirdinə göndərdiyi nalayiq mesajlar üzə çıxıb. Onlar Instagram və Snapchat vasitəsilə əlaqə saxlamağa başlayıblar. Müəllimin tez-tez ədəbsiz ifadələr işlətməklə mesaj vasitəsilə tələbəsini evinə dəvət etdiyi məlum olub. Müəllimin məktəb gəzintisi zamanı şagirdi ilə cinsi əlaqədə olduğu üzə çıxıb. Evli olan müəllim 13 il həbs cəzası alıb.